Ermənistanın baş naziri Nikol Paşinyanın Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Azərbaycan prezidenti İlham Əliyev ilə ATƏT-in Minsk qrupu çərçivəsində danışıqlar aparmaq istədiyini açıqlaması bu günlərdə ciddi müzakirə mövzusudur. Əslində Paşinyanın məqsədi aydındır. ATƏT-in Minsk qrupu çərçivəsində danışıqlar uzun müddətli dalana dönmək və Qarabağı Ermənistanın nəzarətinə keçirmək. Maraqlıdır ki, Paşinyan daha əvvəl əldə edilən razılaşmalara əməl edilməsinin vacibliyini qeyd edir. Hansı ki, razılaşmalara əməl etmək olan tərəf məhz Ermənistandır. Amma himayədarı Rusiyanın sayəsində Ermənistan yenidən Azərbaycana baş qaldırır. Baş qaldırar da, çünki məhz Rusiyanın Ermənistanı silahlandırması bölgədə vəziyyəti yenidən körükləyir. Bu günlərdə Ermənistanın yeni müdafiə naziri Arşak Karapetyanlə görüşdə Rusiyanın müdafiə naziri Sergey Şoygunun Rusiya-Ermənistan silahlı qüvvələrinin modernləşdirilməsi və islahatına töhfə verməyə hazırdır. Rusiyanın 102-ci hərbi bazası yaxşı təchiz olunub və təhlükəsizliyin garantı kimi Ermənistan ərazisində yerləşir. Ermənistan Cənubi Qafqazda təhlükəsizliyin təmin edilməsində Rusiyanın müttəfiqi və əsas tərəfdaşıdır. Bu bölgədə sabitliyin qorunmasında son dərəcədə maraqlı iqdiməsi hər şeyi aydın ifadə edir. Rusiya Müdafiə Nazirliyinin Qarabağda baş verənlərlə bağlı avqustun 11-də Azərbaycan Silahlı Qüvvələri Dağlıq Qarabağın silahlı birləşmələrinin mövqelərinə zərbələr indirib. Xəsarət alan yoxdur, hadisə ilə bağlı araşdırma aparılır. Fikrində isə Rusiyanın Dağlıq Qarabağ silahlı birləşmələrini tərəf kimi təqdim etməsi artıq Rusiyanın 10 noyabr sazişini pozduğunu göstərir. Son günlər atəşkəsin pozulması fonunda maraqlı olan odur ki, bu barədə mütəmadi ictimaiyyətə məlumat verməli olan Rusiya-Türkiyə mərkəzi isə heç bir məlumat vermir. Görünən odur ki, bu mərkəz formal bir xarakter daşıyır. TBB az olaraq mövzu ilə əlaqədar Real Partiyasının icra katibi Natiq Səfərlinin fikirlərini izləyicilərin diqqətinə çatdırırıq. Paşinyanın danışıqlar təklifi əslində öz-özlüyündə müsbət bir addımdır. Yəni, danışıqların öz-özlüyündə təklif olunması normaldır. Azərbaycan tərəfi isə öz şərtləri çərçivəsində bu təklifi qəbul edə bilər. Və mən düşünürəm ki, Azərbaycan tərəfi təkbətək görüşün, yəni iki tərəfli görüşün heç bir xarici müdaxilə olmadan, nə Rusiya tərəfindən, nə ATƏT tərəfindən moderatorluğu həyata keçirilmədən iki tərəfli bir görüşün, məsələn, Tbilisi də Gürcüstanda keçirilməsini təklif edə bilər. Bu zaman Ermənistan tərəfi artıq top Ermənistan tərəfdə olacaq, başın yanında olacaq və bu təklifə hansı reaksiya verəcəyindən sonra müxtəlif addımların, başqa addımların atılması barədə düşünmək olar. Ermənistan tərəfi ATƏT-in Minsk qrupunu diriltməyə çalışır, təbii ki. Çünki ATƏT-in Minsk qrupu indiyənə qədər son bir ildə kənarda qalmışdı. Əslində, Rusiyanın da belə meyilləri var. Yəni, ATƏT-in Minsk qrupunun müəyyən dərəcədə işin içinə qatmaqla müəyyən problemlərin həllinin uzadılmasına çalışa bilər. Rusiya tərəfində də belə bir maraq hissi olunur. Ona görə də Azərbaycan tərəfi ATƏT-in Minsk qrupuna konkret təkliflərlə çıxış etməyi ilə bağlı bir dəfə mesaj göndərib. Prezident tərəfindən belə bir mesaj olmuşdu. İndi o mesajı yeniləmək olar və demək lazımdır ki, ATƏT-in Minsk qrupuna ki, artıq o sizin, yəni ATƏT-in təklif elədiyi həll yolları, formullar, 5+2, yəni bu tipli, nə bilim, Madrid prinsipləri, Kazan prinsipləri, bütün bunların hamısı artıq tarixə qovuşdu. Yəni bu prinsiplərin hamısı kənarda qaldı. ATƏT-in Minsk qrupunun indiki halda iştirakı ancaq iki ölkə arasında dayanıqlı sülh müqaviləsinin bağlanması üçün bir təkliflər paketi və yaxud da bir platforma təklif etməkdən və platformanın şərtlərini elan etməkdən ibarət ola bilər. Yəni, əsas məqsəd indi iki ölkə arasında sülh müqaviləsinin bağlanmasıdır. Əgər ATƏT doğrudan da səmimi şəkildə əlini daşın altına qoymaq istəyirsə bu məsələdə, artıq o iştirak edə bilər. Amma bu Minsk qrupu çərçivəsində deyil, ATƏT-in özünün çərçivəsində bu işin görülməsi daha doğru olar. Çünki Minsk qrupu artıq miladını doldurub, yəni onun funksional olaraq görə biləcəyi bir iş qalmayıb. Çünki onun bugünə qədər son 20-25 ildə elan elədiyi prinsiplərin heç biri artıq masada yoxdur və olması da mümkün deyil. Yəni, Azərbaycanın 44 günlük savaşda atdığı addımların biri də bundan ibarət oldu ki, artıq o problemlərin, yəni o formulların heç birinin yeri qalmadı. Ermənistan tərəfi təbii ki, tarixən belə olub ki, müxtəlif məsələlərin tərsinə ya da əksinə təqdim edilməsi üzrə mütəxəssisləşiblər, necə deyərlər. Ona görə də danışıqlarda olan, o masada olan məsələlər, o cümlədən
10 noyabr sazişinə əməl edilməməklə bağlı, güya Azərbaycan tərəfinin əməl etməməsi ilə bağlı dedikləri sadəcə təbliğata, propagandaya xidmət edən məsələlərdir. Bir də orada bəzi işarələr, bəzi ifadələr var ki, o 10 noyabr sazişində. O sazişin əsasən də 4-cü bəndini öz bildikləri kimi təqdim etməyə çalışırlar. Orada Ermənistan silahlı, erməni silahlı birləşmələrinin çıxarılması və onların yerinə Rus sülhməramlarının yerləşdirilməsi məsələsi var idi. Amma görünən olur ki, bunu Ermənistan silahlı qüvvələrinə aid edilməsini israr edirlər. Amma Dağlıq Qarabağın özünün müdafiə qüvvəsi, dırnaq içində qurumun müdafiə, özünün müdafiə qüvvəsinin olmasını normal qəbul edilməsinə çalışırlar. Yəni Rusiya da buna çalışır və Rusiyanın dünənki açıqlaması buna delalət edir ki, de facto olaraq Rusiya tərəfi bizi Qarabağda silahlı birləşmələrin, erməni silahlı birləşmələrinin Xankəndi və ətrafında olmasını normal qəbul etməyimizə çalışır. Yəni bunu bizə diktə eləməyə çalışır. Amma Azərbaycan tərəfi israrlı olmalıdır bu məsələdə. Güzəşt mümkün deyil. Azərbaycan ərazisində Rus sülh məramlarından başqa təbii ki, Azərbaycan ordusuna aid deyil bu məsələ. Amma Rus sülh məramlarından başqa əlində silah olan istənilən şəxs və qurum terrorist elan edilməlidir. Yəni bu terrorist qruplardır artıq və onlara qarşı antiterror əməliyyatlarına hər zaman hazır olmağı bəyan edilməlidir. Mən burada güzəş mümkün deyil. Bu məsələdə güzəş də olsa kifayət qədər ciddi başqa problemlərlə üzbəüz qala bilərik gələcəkdə. Rusiya-Türkiyə birgə monitorinq qrupu açığı Azərbaycan və Türkiyə tərəfinin israrından sonra demək olar ki, formal olaraq yaradıldı. Çox təəssüf ki, çünki Rusiya uzun müddət bunu qəbul etmək istəmirdi, amma Azərbaycan tərəfinin və Rusiya tərəfinin, Türkiyə tərəfinin israrından sonra belə bir yumuşaq bir formula elan edildi, belə bir yumuşaq formulun yaradılmasına qərar verildi. Bu monitoring qrupu demək olar ki, fəaliyyət göstərməsi üçün onun hüquqi əsasnaməsi və fəaliyyət alanı haqqında razılaşmalar olmadı. Yəni orada bir protokollar imzalanmalı idi ki, monitoring qrupu nə işlə məşğul olacaq, konkret fəaliyyəti nədən ibarət olacaq. Çox təəssüf ki, Rusiya tərəfi bu protokolların imzalanmasını və səlahiyyət bölgüsünü gecikdirir, bilərəkdən gecikdirir. Və Azərbaycan və Türkiyə tərəfinin israrı olmasaydı, o monitoring qrupu ümumiyyətlə yaranmayacaqdı. Çünki Rusiyanın tamamilə düşüncələrinə və Rusiyanın baxışına tərs olan bir yanaşma idi bu. Rusiya bunu qəbul etdi, amma fəaliyyət göstərməsinə imkan vermir indi. İndi bunun əvəzinə Azərbaycan və Türkiyə tərəfi başqa modellər, başqa formullar fikirləşməlidir, tapılmalıdır. Bu, hərbi tədris mərkəzlərinin, birgə hərbi tədris mərkəzlərinin açılması ola bilər, birgə hansısa əməliyyatların həyata keçirilməsinə və hərbi əməkdaşlığın daha da genişləndirilməsi ilə bağlı addımlar ola bilər. Yəni Azərbaycan və Türkiyə tərəfi burada daha israrlı davranmalıdır ki, Rusiya tərəfinin bəzi addımlar atılmasına məcbur edə bilsin.